Cəbrayıl rayonunda Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları qəzaya düşüb. Dövlət Sərhəd Xidmətinin mətbuat xidmətindən Qafqaz İnfor-unun sorğusuna cavab olaraq bildirilib ki, hadisə bu gün rayonun Şikirbəyli kəndində qeydə alınıb. Belə ki, Şahman markalı yük avtomobili hərəkətdə olarkən xidmətə məxsus Uz markalı avtomobilin hərəkət zolağına çıxıb. Nəticədə qəza baş verib və bir neçə hərbiçi fəsarət alıb. Baş çavuş Elmir Abbasov isə xəstəxanada vəfat edib. Hazırda yaralıların müayinə və müalicəsi davam etdirilir. Faktla bağlı araşdırma aparılır.